Biz statistik göstəriciləri təqdim elədik ki, Rusiya kifayət qədər say baxımından güclüdür. Sizcə sayın çox olması onu güclü olmanı ehtiva edir mi? Əslində 2022-ci ilin Global Firepower indeksinin açıqlaması üzərindən qiymətləndirsək, görərik ki, 50 əsas kriteri üzərindən qiymətləndirilən və nəticəyə gələn bu indeksə görə Rusiya ikinci qiymətləndirilir, hərbi güc olaraq Ukrayna isə 22-ci. Əslində bu indeksin, yəni bu kriteri öz-özlüyündə Rusiyanın Ukrayna qarşısındakı hərbi gücünün bilavasitə göstəricisidir. Bundan əlavə, bilirsiniz, müharibələrin başlaması anında ölkələr özlərinin güc nisbətini mütləq hesablayaraq müharibəyə başlayarlar. Təbii ki, əgər biz nəzərə alsaq ki, Rusiya bu ərazilərə, xüsusən də NATO-Ukrayna münasibətlərinə qarşı olaraq ərazilərə cəlb elədiyi 130-150 min nəfərə yaxın şəxsiyyət və texnikalarının bu bölgəyə cəlb olunmasında əslində Rusiyanın bir hərbi planı mövcuddur. Bizdə məsələn, ictimaiyyətdə elə görünər ki, qoşunlar bir yerdən dislokasiya olaraq bir başqa yerə gedərkən bu hərbi yer dəyişmədir. Əslində onların bir hərbi planı var. Hərbi planda xəritələrdə birbaşa belə deyək, həm Rusiya ərazisindən, həm Belarusiya ərazisindən və Qaradəniz ərazisindən gələcəkdə mümkün olan əməliyyatların aparılması yönündə Rusiya silahlı qüvvələrinin mövcud planı var. Əslində bu, belə deyək, hücum planı mövcuddur xəritələr üzərində ki, əgər siyasi sürəc yekunlaşmasa, müsbət nəticə verməsə, müharibələr siyasi proseslərin, sürəcin yekunlaşmasının nəticəsində baş verir. Əgər siyasilər anlaşırsa masada, müharibə baş vermir. Görünən odur ki, bu dörtlü formatda, Normand formatında Fransanın və Amerikanın, Ukraynanın və Rusiyanın dövlət başçılarının müşavirləri səviyyəsində 4 həftəlik 2 həftəlik bir sürəcə girilməsi yönündə razılaşma var ki, bu siyasi danışıqlar davam etsin ki, hərbi güc olaraq hərbi gücün tətbiqi mümkünlüyü, mümkün olmaması qiymətləndiriləcək. Hələ bu siyasi sürəcin bitmədiyinə görə yalnız Rusiyanın silahlı qüvvələrinin bu bölgələrdə, xüsusən Belarusiyada, Rusiya ərazisində və belə deyək, Qaradənizdə donanma olaraq hərbi gücün tətbiqi mümkünlüyü saxlanılır. O zamana qədər ki, siyasilər Rusiyanın və belə deyək, NATO ölkələrinin hərbi gücünün masada anlaşması baş verərsə, bu müharibənin mümkün olacağı istisna olacaq. Əslində, bütün bu kriteriyaları nəzərə alsaq, xüsusən də Mərkəzi Kəşfiyyat İdarəsinin aparılan ərazidə əməliyyatları incələnməsi, İngiltərənin MI6 Kəşfiyyat İdarəsinin incələmələri göstərir ki, müharibə başlamaq Rusiya tərəfindən qərarı ortadan qalxmayıb. Görünən odur ki, bütün bu kəşfiyyat izləmə və nəticə gəlmə orqanları belə qərara gəliblər ki, ərazidə görünən gücün qarşılığında Rusiya prezidenti hücum əməliyyatı verərsə, yəni belə də deyirlər ki, bu qərarı vermək Rusiya prezidentinə aiddir, müharibə başlaya bilər və bu qərar verilməzsə müharibə başlaya bilməz. Dolayısıyla bütün bu mövcud vəziyyətdə müharibənin başlayıb-başlamayacağını bilən adam bir nəfər göstərirlər, o da Rusiya prezidentini. Bu qərarın verilməsinin nə yöndə baş verə bilər? Bilirsiniz ki, indi NATO ölkələrinin və Rusiyanın hərbi güclərinin nisbətinə gələndə əslində biz Ukraynanı qarşımızda görürük. Bu da normaldır. Niyə görə? İndiyə qədər ki, Rusiya keçmiş postsovet ölkələri ərazisindəki münaqişələrdə NATO və Avropa digər ölkələr həmin ölkələri iqtisadi olaraq dəstəklənməsinə baxmayaraq, hərbi müdaxilə olaraq bu baş verməyib. Yəni, son nəticədə Rusiya hər hansı bir ölkənin ərazisini işğal əməliyyatı həyata keçirəndə və yaxud qoşunlarını müharibəyə yeridəndə NATO praktiki olaraq silahlı qüvvələrinin mənsubları olaraq o müharibədə iştirak etmir.
dəstək verir, belə deyək, siyasi dəstək, maddi dəstək, texniki dəstək, hərbi dəstək. Amma ərazidə, yəni müharibə aparılacaq arealda birbaşa NATO qüvvələrinin iştirakı hələ indiyə qədər ki mərhələdə ki bu kriz dönəminə biz gəlirik, bu müşahidə olunmur. Dolayısıyla üzdə qalan qüvvələr kim olacaq? Əgər müharibə ehtimalı yüksəkdirsə, Rusiya silahlı qüvvələri və Ukrayna silahlı, Rusiya və Ukrayna arasında gedə bilər. Ümumi bu çərçivədə qiymətləndirəndə NATO öz istəklərindən vaz keçirmi? Şərqə genişlənməyə dair siyasətində vaz keçmir. Rusiya qırmızı xətlərindən vaz keçirmi? Masada vaz keçmir. Bu nə deməkdir? Rusiyada NATO-dan tələb ondan ibarət. Təbii ki, bu Rusiya özünün təhlükəsizlik buferi gördüyü ərazilərdə, xüsusən də Ukrayna, Gürcüstan, Moldova, indi digər ölkələrdə, post-sovet ölkələrdə daxil. Bu ərazidə silahlı qüvvələrinin mövcudluğunu görmək istəmir NATO-nun. Niyə görmək istəmir? Əslində, NATO-da özünü Rusiyadan sığortalamaq üçün bu bufer zonasında, bu ərazilərdə operativ taktiki raketlər yerləşdirməklə Rusiya silahlı qüvvələrindən mümkün olacaq hücumlara qarşı operativ taktiki raketlərin Avropaya, Amerika qarşı yönəlməsinə ilkin xəbərdar etmə və qarşısını alma vaxtını minima yetirmə yönündə bir prosesin içindədir. O nə deməkdir? Rusiya deyir ki, məsələn, NATO əgər Ukrayna ərazisində yerləşəcəksə və operativ taktiki raketlər bu ərazidə yerləşəcəksə, ən yaxın halda 5-7 dəqiqə bu raketlər Moskvanı hədəf ala bilər və belə deyim, mümkün təhlükə müddəti azalmış olur. Rusiyada əslində bu müddəti uzatmaq üçün operativ taktiki raketlərin, ümumiyyətlə NATO qüvvələrinin bu bölgələrdə yerləşdirilməməsi tələbindədir. NATO da əksini israr edir ki, şərqə genişlənməni davam edəcək və bu sürəcdə düşünülən bizim üçün ən böyük sual yaradan məsələ odur ki, hərbi gücləri də nəzər alaraq kim öz istəyindən vaz keçəcək. Rusiya mı öz istəyindən vaz keçəcək, yəni və yaxud NATO? Düşünürəm ki, bu mərhələdə əgər qısa bir zaman ərzində hələ bu Ukrayna sərhədlərində 150 minə yaxın, ortalama 130-150 min civarında bir hərbi gücün yerləşdiyini təbii NATO ciddi qəbul edir. Niyə görə? Bilirsiniz, bu hərbi gücün bir daimi dislokasiya yerlərindən mümkün olacaq əməliyyat bölgələrinə gətirilməsinin arxasında çox böyük iqtisadi güc lazımdır, vəsaitlər tələb olunur. Rusiya da bunu qarşılığında bir şey olmayacaqsa etməz. Dolayısıyla Rusiyanın gözləntisi nədir? Bu hərbi gücün tətbiq olunmaması üçün NATO dediyimiz məsələlərdən NATO ölkələri bu fikirdən vaz keçməlidirlər. Düşünürəm ki, son mərhələyə gəldiyimiz mərhələdə nəticə itibarilə NATO 2021-ci ilə qədər ki vəziyyətdə bu status quo-da necə davranırdısa, o davranışı davam elətdirsə, zaten Ukrayna dolların hələ silahlı qüvvələrinin mövcudiyyət yerləşdirilməsi tam baş verməyib, axıracaq. Bunu davam elətdirməsə, belə deyim, müharibə gözlənti sürəci, siyasi sürəcdə yekunlaşa bilər. Yekunlaşacaq və hesab edirsiniz ki, döyüş meydanında bu böyüməyəcək və daha doğrusu böyük bir müharibəyə çevrilməyəcək. Az öncə söylədiniz ki, bugünə kimi biz müşahidələrimiz əsasında deyə bilərik ki, NATO birbaşa cəlb olunmayıb heç bir münaqişəyə. Təbii ki, öz əraziləri xaricində münaqişələrə heç zaman cəlb olunmayıb və zaman-zaman NATO ölkələrindən də buna dair bir açıqlamalar eşidirik. Bəziləri biraz uzaqda durmağa çalışır bu münaqişələrdən. İstəyərdim ki, siz elə bu məsələ ilə bağlı xüsusilə də münasibətinizi bildirəsiniz ki, əgər NATO və Rusiya ordularını qarşılaşdırsaq, müqayisə eləsək, bugün hansı dəyərləndirməni aparmaq olar? Əslində, bilirsiniz, biz indi Global Firepower indeksi üzərindən geçsək, 140 ölkə arasında dəyərləndirmənin birinci 10 ölkəsi, birinci 10 ölkəsindən 3-ü NATO ölkəsidir, Yaponiyanı da nəzər alsaq, 4-ü. Bu 28 ölkənin ümumi top yekun gücünü, hərbi və maliyyə iqtisadi gücünü nəzər alsaq, təbii ki, uzun vadəli müharibədə hər zaman NATO karlı çıxacaq. Yəni ki, biz uzun vadəli müharibəni aparmağın əslində hərbi gücdən daha çox arxasında iqtisadiyyat durmalıdır. Biz də bilirik ki, indi bu ölkələrin özlərinin maliyyə
resurslarına baksaq, Amerika ve Avropa ülkelerinin uzun vadeli müharibə Rusya karşı aparacak her hansı bir hərbi əməliyyatları dəstəkləməsi baxımından imkanları çox yüksəkdir və bunu Rusiya da anlayır. Və əslində bu NATO ölkələrinin, belə dedi, 28 ölkənin topyekun hərbi gücü qarşısında Rusiyanın düşündüyü və güvəndiyi odur ki, Rusiya əvvəlki belə deyə, konfliktlərdə davrandığı kimi davrana bilər. Yəni birbaşa hərbi müdaxiləyə belə deyə, güc olaraq qatılmaz. Hərbi dəstək verər və yaxud maliyyə dəstəyi verər və bununla da yekunlaşar. Amma görünən odur ki, NATO'nun bu indiki mərhələdə krizin yüksəlməsi dönəmində yalnız biz nə görürük? NATO ölkələrinin Ukraynaya maddi dəstəyini, texniki dəstəyini, hərbi dəstəyini. Amma bir əlavəni eləsə elə, NATO'nun hərbi gücü 1 trilyon dollara yaxındır. Amma onun təkcə 750 milyard ilə Birləşmiş Ştatların üzərinə düşür. Amma Rusiyasa cəmi 150 milyard dollarlıq hərbi qüdrəti var. Təbii ki, Rusiya bunun fərqindədir. Mən yenə deyirəm, bir Rusiya kimi dövlət, bir qonşu dövlətlə müharibəyə başlayacaqsa, bu nisbətlərə hesablamamış deyil. Uzun vadəli və yaxın vadəli. Və Rusiya əslində indiki vəziyyətdə hərbi gücündən vaz keçməsi üçün NATO'da bir güvəncə almalıdır. Güvəncə alması nədən ibarətdir? Belə deyək, qlobal olaraq genişlənmənin dayandırılmasına, amma regional olaraq istəkləri nədən ibarət ola bilər? Bilirsiniz, indi Kırım'ın özünün iqtisadi vəziyyətinin su resursları baxımından çox dəstəklənməsi yönündə Rusiyanın ora bu konfliktdən, bu situasiyadan istifadə edilir, lokal olaraq müdaxilə edərək Mariupol və Kırım bölgəsində bir yeni, belə deyək, reallıq yaratması baxımından bu qədər gücü bura cəlb etmişkən istifadə edəcəyini NATO da istisna etmir. Dolayısıyla hər bir halda bu konflikt mən düşünürəm lokal olaraq yekunlaşa bilər. Çünki Rusiya da bilir ki, uzun vadəli bu NATO ölkələrinin hərbi və iqtisadi gücünün qarşısında dayana bilməz uzun. Qısa vadəli də ki, NATO hər zaman bu istəklərindən belə deyək, vaz keçməyə yaxınlaşmış olabilir.